Salam YouTube, Qrafon online'dır. Bu günləri xəbərlərimiz bomba olacaq. Kontentin adından gördüyünüz kimi PayPal haqqında xəbərlər də bu videoda yer alıb. Zənnimcə indidən like eləyə bilərsiniz bu videonu. Çayınızı, piçeninizi hazır eləyin, mən başladım. Kingstar sosial şəbəkəsində yeni eynəklər üçün iyanə yığılmağın vaxtı bitib. Bu eynəklərin əsas özəlliyi eynəyin qolundan swipe etməklə bu eynəyi optik eynəyə çevirmək mümkündür. Bunun üçün isə mobil tətbiqdə gözlərinizə uyğun dioptriyanı qeyd etmək lazımdır. Bunlardan sonra isə optik eynək sizin xidmətinizdədir. Elə bu eynəyi indi $229 əldə etmək olar. Ümumilikdə isə $286.000 bu eynəklərin istehsalı üçün pul yığılıb. Bu isə lazım olandan 11 dəfə çoxdur. Zənnimcə belə texnoloji eynəklər üçün çox adam sevinəcək. 1-2 gün öncə internetdə canlı ZTE Axon 30 smartfonlarının görüntüləri yayılıb. Əvvəlki Axona nisbətən yeni ZTE smartfonlarının ekranaltı kameraları daha yaxşı təqdim olunub. İndiki smartfonda ekranaltı kameranı görmək üçün gözünüzü ekrana maksimum zilləmək lazımdır. Amma bu ekranaltı kameranın əla şəkillər çəkməsini heç kim bizə söz verməmişdir. Bir sözlə, Instagivlər üçün belə ekranaltı kamera o qədər də əlverişli olmayacaq. CMC-dən maraqlı xəbər var. CMC mobil çiplərin yeni soyutma sistemlərini hazırlayıb. Onlar elə kristala soyutma maddəsinin axması üçün mikrokanalların tətbiqini təklif edir. Bir də deyirlər ki, bu soyutma sistemi 2 kW-a qədər istiliyi xaric edə biləcək. Belə bir soyutma sistemli prosesorlar notebooklar üçün əla olacaq. Amma bu texnologiyanın nə vaxtları kütləvi tətbiqi olunması barəsində internetdə heç bir informasiya yoxdur. Mobil gamerlər üçün mənim gözəl bir xəbərim var. Android 12-də Google oyun panelini sistemə inteqrasiya etməyi düşünüb. Bu panel biraz şəffaf olacaq. Bu panel vasitəsilə ekranın yazılması, narahat etmə funksiyasını aktiv etmək, FPS sayğacının aktiv olunması və YouTube-a birbaşa streaming etmək mümkün olacaq. Bu isə öz növbəsində bir balaca təhlükəli funksiyadır. Yəni ki, sonuncu dediyimlə YouTube zirzibillə dolacaq. Yəni ki, birbaşa YouTube-a streaming etmək. Bilmirəm bu barədə Google nə düşünürsə, mən şəxsən bunun əksini düşünürəm. Siz nə öz fikirlərinizi kommentlərdə yazın. İnternetdə artıq yeni, hələ də təqdim olunmamış Google Pixellərin real şəkilləri yayılıb. Bu məlumatı demək olar ki, bütün xəbər portalları yayıb. Amma sonra məlum olub ki, smartfon həqiqi deyilmiş. Deyilənlərə görə güya bu, infosintlar əsasında hazırlanmış çox keyfiyyətli Photoshopdur. Smartfon isə əslində Pixel XL adlandırılacaq. Mənə bilirsiniz nə maraqlıdır? Əgər bu smartfonlar elə göstərilən dizaynda olacaqsa, nə fərqi var axı bunun? Photoshopdur, yoxsa real şəkillərdir? Amma bir fakt 100%dir ki, Pixel 6 vəhşi kimi işləyəcək. Bunun əsas faktorlarından biri Google'un özünün istehsalı olan prosesorlarında işləmək üçün əməliyyat sistemi üzərində zülm çəkməsidir. Həm də Google prosesorları bizim fikirləşdiyimizdən də əla alına bilər. Deyilənlərə görə Google hələ də anons edilməmiş AMD qrafikalı Exynos 2200 prosesorunun modifikasiya olunmuş versiyasından istifadə edə bilər. Aha, vəsə başladı da prosesorların qırğınını deyirəm. Bu da 100% məlumdur ki, bu qaynar bir təndir olacaq bu prosesor. Amma 888-ci əjdahadan sonra mən hər şeyə hazıram. Bir ay bundan qabaq Samsung'un yeni texnologiya ilə hazırlanmış 50 megapiksellik fotosensorundan danışmışdım. Amma sən demə, bu deyəsən başlanğıc imiş. Samsung nanomateriallardan istifadə edərək xüsusi konstruksiyalı linza hazırlayır. Bu linzaların əsas məqsədi mobil foto obyektivlərin eyni optik xüsusiyyətləri saxlamaqla maksimal nazik olmasıdır. Zənnimcə elə bu bizim hər birimizin gözlədiyi bir şeydir. Çünki deyəsən Samsung özünün S21 Ultra'da olan kamera blokundan utanır. Əgər belə olmasaydı siz özünüz düşünə bilərsinizmi? Növbəti S22 Ultra'larda foto obyektiv bloku hansı qalınlıqda ola bilərdi? Daha maraqlı xəbəri isə yeni nəsil qatlanan displeyli smartfonların, yəni ki Z Fold 3 və Z Flip 3-lərin özündən əvvəlki versiyalardan gözə çarpacaq dərəcədə ucuz olmasıdır. Təxminən $400 qədər ucuz olacaq. Yəni ki Z Fold 3 təxminən $1700, Z Flip 3 isə $1100 təqdim olunacaq. Düzdür, bu qiymətlər o qədər də ucuz deyil. Amma siz də razılaşarsınız ki,
Artıq qiymət ucuzlaşmasının proqresi var. Çin kivlərində yeni nəsil Galaxy S smartfonları haqqında xəbərlər yayılıb. Birinci xəbər, istifadə olunan AMD qrafikalı yeni Exynos 2200 prosesoru, ikinci 200 megapiksellik Olympus kamerası, üçüncü isə S Pen stilusunun dəstəklənməsi. Çox vaxt səhv edən Çin kivlərinə inanmağım gəlmir. Bir də ki, Çin kivlərinin yaydığı informasiya artıq 6 aydır ki, internetdə gəzir. Bir sözlə, Çin kivlərinin verdiyi məlumat wow effekti yaratmadı, yəni sensasiya yaratmadı. Yəqin ki, bilirsiniz ki, Realme özünün ekosistemini yaratmağı düşünür. İnternetdə Realme'nin ilk notebooklarının görüntüləri yayılıb. İlk olaraq dizayna qiymət verin. Bu sizə MacBookları xatırlatmır ki, hətta konnektor birləşdiriciləri Mac'larda olduğu kimidir. 2 USB Type-C, 1 USB-A və standart audio jack. Displeyi xüsusi vurğulamaq istərdim. Tərəflərin nisbəti 3-ün 2-yədir. Əlbəttə, bu çox populyar olmayan formatdır, amma çərçivələr minimaldır. 11-ci nəsil Intel Core i3 prosesorunda olan bu notebooklar $500 dəyərləndirilib. Bir sözlə, adi ofis kompüteri üçün qiymət çox adekvatdır. Lakin Realme GT Master Edition smartfonları isə çox böyük səs-küylər yarada bilər. Əsasda kiçik, Pro versiya olmayan modeli. Bu smartfonda 870-ci əjdahadan, 90 Hz displeydən və qalan parametrlərini siz bilirsiniz. Keçən videoda bu smartfon parametrləri sizə təqdim olunub. Hətta biz də bilmirdik ki, bu smartfonların Pro versiyası olacaq. Pro versiya Snapdragon 888 prosesoru, 120 Hz tezlikli displey, 108 megapiksellik kamera ilə təchiz olunacaq. Sizə onu da deyim ki, Realme GT Master Edition smartfonu $300 təqdim olunacaq. Zənnimcə hamınız bilirsiniz ki, bu çox bomba bir smartfon olacaq. Bu qiymətə belə bir smartfon əla. İndi isə Apple-dan danışım. İlk öncə onu deyim ki, mən bu xəbəri eşidəndə gözlərim alnıma çıxdı. Mən düşünürəm ki, siz də bunu eşidəndə sizin gözləriniz alnınıza səyahətə çıxacaq. Söhbət nədən gedir? Apple-dan, daha doğrusu App Store-dan. App Store-da ilk marihuana çatdırılması üzrə xidmət göstərən tətbiq fəaliyyətə başlayıb. Yox, səhv eşitmədiniz. Marihuana. Söhbət tətbiqdən gedir. Apple Store-da olan tətbiqdən gedir. Bu tətbiqdə siz, əgər marihuana almaq istəyirsinizsə, qeydiyyatdan keçirsiniz, alacağınız marihuananın qiymətini ödəyirsiniz, yəni tətbiq vasitəsilə ödəniş edirsiniz və çatdırılma məkanını, adresini qeyd edirsiniz. Və bu tətbiqin artıq 2 milyon qeydiyyatlı üzvü var. İndi mən anladım ki, Apple üçün puldan başqa bir idol yoxdur. Ancaq pul istəyir. Təkcə bu tətbiq vasitəsilə siz düşünə bilərsiniz nə qədər Apple pullar qazanır. Amma onu da deyim ki sizə, Google Play Store-da bu tətbiqlər yoxdur. Amma hələ ki. Yaxın aylarda bizi Xiaomi-dən maraqlı gadjetlər gözləyir. Bunlar Mi CC 11 və Mi CC 11 Pro modellərdir. Məndə olan məlumatlara görə bu modellərdən biri mütləq qlobal bazara təqdim olunacaq. Deyilənlərə görə bu gözəl dizaynlı subflaqmanlar olacaq. Bəzi məlumatlara görə bu smartfonlar hətta Mi 11 Lite 5G smartfonundan yaxşı olacaq. Zənnimcə bu çox gözəl, maraqlı gadjetlərdir. Hamınızı da maraqlandırdı. Qalır ancaq bu smartfonların çıxma tarixini gözləmək. Gəlin indi isə yaxın vaxtlarda bizə təqdim olunan Xiaomi gadjetləri haqqında infosıntıları sizə çatdırım. Qatılan smartfonlar haqqında olan infosıntılara əsasən Çinlilər 3 belə form faktorlu smartfonlar üzərində çalışır. Birini artıq təqdim ediblər. Qalıb ikisi. Zənnimcə Z Flip form faktorlu qatılan smartfonlar 100% olacaq. Bax, bu form faktorlu Xiaomi patentləri internetdə yayılıb. Bu patentdən göründüyü kimi elə Samsung Z Flip dizaynı 100% təkrarlanır. Xarici displey eyni ilə Mi 11 Ultra'da olduğu kimi olması deyilir. Qatılan displeylərin qiymətinin düşməsi fonunda Xiaomi istehsalı olan belə smartfonlar $1100-1200 bazara təqdim oluna bilər. Belə gadjetləri mən anlaya bilmirəm. Bəli, Z Fold form faktorlu smartfonlar planşetə çevrilməsi əladır. Amma belə qatlanan form faktoru mən anlaya bilmirəm. Praktik deyil. Bəli, dizayn cəhətdən fərqlidir.
Amma Mi 12 tamamilə fərqli bir smartfon olacaq. Artıq internetdə bu gadjetlər haqqında ilk infosuntular gəzir. Buna avtoritetli insiderlər deyir. Məsələn, Digital Judge Station. Birinci, smartfon artıq sertifikasiyadan keçib. Bu smartfonların təqdim olunma tarixi bu ilin dekabrına nəzərdə tutulub. Ola bilər ki, keçən ilki situasiya təkrarlandı. Cihaz 29 dekabrda təqdim olunacaq, yanvarda isə satışına start veriləcək. Texniki xarakteristikasına görə heç bir təsdiqlənmiş info yoxdur. Deyilənlərə görə bu smartfon yeni 895-ci əjdahada ola bilər. Bu çip hələ təqdim olunmayıb. Adını şərti olaraq 895 dedim. Kamera sensorunun 200 megapiksellik olmasını hamı bir ağızdan deyir. İndi isə videonun adında olan əsas xəbərə gəlib çatdıq. PayPal Azərbaycanda mümkündür. Köhnə videodan, əvvəlki videodan bildim ki, bu informasiya sizin üçün çox maraqlı olub. Bununla bağlı mənə Instagramdan, WhatsAppdan həm çox sağ ol deyənlər oldu, həm də təhdid edənlər oldu. Həm xoşu gələnlər oldu, həm xoşu gəlməyənlər oldu bu informasiyadan. Və məndən xahiş edədilər ki, bunu daha dəqiq araşdırım. Mən də bunu istədim. Lakin hansı banka zəng elədim ki, PayPal haqqında mənə intervyu versinlər, hamısı qaçdı. Adlarını çəkməyəcəm çünki reklam olacaq. Mən sadəcə olaraq bilmirəm, bu intervyudan nəyə görə qorxurlar. Nəysə, mən getdim öz bankıma və burada qərara gəldim ki, PayPal ilə bağlı informasiya soruşacağam, sual verəcəm. Və sual da verdim. Sualım ondan ibarət idi ki, mənim PayPal akkauntum var və sizin kartlarınızı PayPalda qeydiyyat edib, PayPal akkauntuma gələn pulun, maddi vəsaitin karta köçürülməsi mümkündür yoxsa yox? İlk öncə mənə cavab verməkdə çətinlik çəksələr də, sonra özündən böyük vəzifədə olana zəng vasitəsilə 1-2 dənə sual verdikdən sonra mənə əminliklə dedilər ki, bəli, Azərbaycanda PayPal akkauntu varsa, bizim kartlara o ödənişlər gələ bilər. Yəni, həmən karta, həmən məbləğ otura bilər. Mən də özüm üçün dəqiqləşdirdim ki, Azərbaycanda 1-2 bank var ki, hansı ki PayPal ödəniş sistemi ilə müqaviləsi var. Məsəl üçün, sən PayPal akkauntu yaradırsan və ora kartı qeyd eləməlisin. Əgər kart götürülmürsə, deməli, həmən bank PayPal-la müqaviləsi yoxdur. Amma mənim özümün bankım olan, yəni ki, müştərisi olduğum bankın kartlarını PayPal heç bir problem olmadan qəbul edir. Və mən əminliklə deyirəm ki, Azərbaycanda PayPal qeydiyyatı mümkündür və gələn vəsaiti sən karta köçürə bilərsən. Bir dənə də nüans var. Mütləq və mütləq sən həmən PayPal akkauntunun özünə aid olduğunu sübut eləməlisən. Bundan başqa heç bir mümkün deyil. Kart almaq üçün istənilən banka müraciət edib ilk sualınız olacaq. PayPal müqaviləniz varmı, yoxmu? Yəni ki, PayPal-dan gələn məbləğ sizin mənim üçün açdığınız karta otura bilər, yoxsa yox. Cavab olacaq ya hə, ya yox. Vəssalam, zənnimcə maraqlı xəbərlər oldu. Və əgər xəbərlər xoşunuza gəldisə, bunu layıqlarla təsdiqləyin. Kanalımıza abunə olun. Sosial şəbəkələrdə olan bizim səhifələrimizə də abunə olun. Unutmayın, biz sizin üçün belə gözəl məlumatlar hazırlayırıq. YouTube'da olduğumuz üçün sizinlə sağollaşmırıq.